Havaların yağışlı keçməsi bəzi yollarda süni gölməçələrin yaranmasına səbəb olur. Bu isə təkcə avtomobillərin deyil, piyadaların da işini çətinləşdirir. Yağışlı havada onsuz da islanan geyimlərimiz bir tərəfdən də sürücülərin diqqətsizliyi ucbatından daha da yaş olur. Bəs qanun bu halda nə deyir? Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsədov bildirib ki, belə olan halda sürücülər inzibati məsuliyyətə cəlb olunur. Belə hallar baş verirsə, sözsüz ki, sürücülər inzibati qaydada məsuliyyətə cəlb edilir. Sürücülər bunu nəzərə almırsa, bu artıq inzibati xəta tərkibi yaradır. Bununla əlaqədar 40 manat məbləğində sürücülər cərimə olunur. Polkovnik Vaqif Əsədov yağışlı hava şəraitində sürücülərə daha diqqətli olmağı tövsiyə edib. Ümumiyyətlə, yağışlı hava şəraitində yağış sularının yaratdığı çirkli görməçələr üzrə hərəkət edən sürücülər mütləq sürət həddinə diqqət yetirməlidir. Sürücülər belə hava şəraitində nəqliyyat vasitəsini elə idarə etməlidir ki, ətrafda hərəkət edən piyadaların üzərinə çirkli sularla işləndirməsin. Bölmə rəisi bildirib ki, sürücülər xüsusilə piyada səkilərinə yaxın olan yerlərdə avtomobil idarə edərkən daha diqqətli olmalıdırlar. Əlin Orucəliyev, Yunis Əhmədli, ATV Səhər.